Xəbər verdiyimiz kimi Bakı-Şamaxı yolunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində 11 nəfər yaralanıb. 10 nəfərə ilkin təcili tibbi yardım göstərilərək ambulator müalicə üçün buraxılıb. Hadisə ilə bağlı Sfera.az-a danışan tur təşkilatçısı Murad Qəhrəmanov deyib ki, hadisənin baş verməsində əsas günahkar sürücüdür. Əvvəla, baş verən hadisə ilə bağlı hamı kimi mən də təəssüflənirəm. Heç kəs belə bir hadisənin baş verməsini istəməzdi. Bununla belə, hadisənin fərqli məcralara çəkilməsi təəssüf doğurur. Ümumiyyətlə, həmin tur konkret bir tur şirkəti vasitəsilə təşkil edilməyib. Yəni, heç də hər kəs tur şirkətləri ilə səyahət etmək istəmir. Bəzən müəyyən qruplar öncədən getmək istədikləri yeri müəyyən edir, sadəcə nəqliyyat və turun maraqlı keçməsi üçün bələdçi istəyirlər. Həmin qrup da məhz mənə müraciət edib, onların səfərləri üçün nəqliyyat və bələdçi təşkil etməyimi istədilər. Mən özüm uzun müddətdir turizm sektorunda fəaliyyət göstərdiyim üçün həm bələdçiləri, həm də sürücüləri tanıyıram. Tur öncəsi həm bələdçini, həm də sürücünü istər təhlükəsizlik qaydaları ilə, istərsə də tur iştirakçılarına davranışla bağlı təlimatlandırırıq. Qəhrəmanov bildirib ki, yolda sürücü ilə tur iştirakçıları arasında mübahisə yaranıb. Qəzanın baş verdiyini eşitdiyim anda dərhal hadisə yerinə getdim. Məndə olan məlumatlara görə iştirakçılar turdan gec qayıtmaq istəyiblər. Sürücü isə başqa bir işinə tələsdiyini deyib. Yolda qrupla sürücü arasında mübahisə yaranıb. Sürücü qəzanın baş verdiyi yerdə dönməni düz hesablamadığı üçün qəza baş verib. Görüntülərdən də aydın görünür ki, sürücü yüksək sürətlə maşını idarə etdiyi üçün dönməni düzgün hesablaya bilməyib. Xoşbəxtlikdən avtobus yol kənarındakı səkiyə çırpılaraq uçuruma yuvarlanmaqdan xilas ola bilib. Müsahibimiz xəsarət alanların yaxınları tərəfindən aqressiya və şiddətə məruz qalması barədə də danışıb. Mən həmin insanları anlayıram. Hadisənin şoku və o anki psixologiyaya görə aqressiv olmaları normaldır. Mən qəza sonrası həm hadisənin təfərrüatlarını öyrənmək, həm də xəsarət alan tur iştirakçıları ilə maraqlanmaq üçün orada idim. Xəsarət alanların yaxınlarından səbirli olmalarını, məsələni yoluna qoyacağımı desəm də, buna məhəl qoymayanlar oldu. Bəzi xəsarət alanların yaxınları mənə qarşı şiddət göstərdilər. Təşkilatçının sözlərinə görə, qəza ilə bağlı yayılan bəzi məlumatlar həqiqəti əks etdirmir. Təəssüf ki, hadisə ilə bağlı yanlış məlumatlar paylaşılıb. Hadisənin əsl üzünü bilmədən əsassız yalan məlumatlar paylaşmaq doğru deyil. Turda zərər çəkənlərin pulunun ödənilməməsinə dair yazılan məlumatlar doğru deyil.